işler asan xidmət vasitəsilə həyata keçiriləcək. Bu barədə Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev jurnalistlərə müsahibəsində bildirib. Neft şirkətinin rəhbəri qeyd edib ki, Azərbaycanda qaz sənayesinin inkişafında böyük irəliləyişlərlə yanaşı yaranan problemlərin aradan qaldırılması üçün qərarlar qəbul olunur. Yeni sistemə görə yanvar ayının 1-dən evinə, təsərrüfatına qaz çəkdirmək istəyən şəxs lazımi sənədləri toplamaqla asan xidmətə müraciət edərək çəkiliş üçün icazəni onlardan alacaq və bu proses pulsuz olaraq həyata keçiriləcək. Yeni atılan bu addım qaz çəkilişində yaranan problemlərin qeyri-qanuni pul ödənişlərinin aradan qaldırılmasına hesablanıb. Hazırda isə mənzillərin qazlaşdırılması Azərqaz İstehsalat Birliyində qeydiyyatdan keçmiş 40-a qədər podratçı şirkətlər tərəfindən həyata keçirilir. Vətəndaşlar bu şirkətlərə müraciət edir ki, onların da siyahısını asan xidmət mərkəzlərindən və yerli qaz istismar sahələrindən əldə etmək mümkündür. Vətəndaşlar sadəcə olaraq podratçı lisensiyası olan podratçı şirkətlə müqaviləsini bağlayır. Həmin müqavilə əsasında texniki icra sənədləri, layihə smeta sənədləri həmin şirkət tərəfindən, podratçı təşkilat tərəfindən hazırlanaraq Azərqaz İstehsalat Birliyinə təqdim olunur. İşçilər gedir, mənzərə çəkilmiş qaz xətlərinə baxış keçirilir. Əgər tikinti normal qaydalarına uyğun çəkilibsə, abonent vətəndaşla müqavilə bağlayır, abonent kimi qeydiyyata alır və təbii qazın verilişini təmin edir. Bu ilin 10 ayı ərzində birliyə hüquqi və fiziki şəxslər tərəfindən daxil olan müraciətlər araşdırılaraq zəruri sənədləri təqdim edilən 382 çox mərtəbəli binaya təbii qazın açılması təmin edilib. Bu da 6312 mənzilin qazlaşdırılması deməkdir. Həmçinin bu il 217 yaşayış məntəqəsi də qazlaşdırılıb. Ümid edək, bu addımdan sonra sakinlər qışın soyğunu mənzillərində hiss etməzlər. Qış demək olar ki, sərt üzünü və problemlərini göstərməyə başlayıb. İndi də ən çox piyadaların üzləşdiyi məsələdən danışacağım. Dayanacaqsız yolların sərnişinlərə yağmurlu günlərdə yaratdığı problemdən. Şəhər ətrafı ərazilərdə bir çox küçələrdə işarəsi olsa da dayanacağın özü yoxdur.